Sabah Masallı rayonunun 4 kəndində qazın verilişi dayandırılacaq. Rayonun Türkoba kəndində daşıyıcı qaz xəttində aşkar olunan yeraltı qaz sızmasını aradan qaldırmaq üçün Mahmudavar, Malonun, Şatroba kəndlərinin və Türkoba kəndinin bir hissəsi olmaqla ümumilikdə 2000-ə yaxın abonentin qaz təchizatının sabah saat 10:00-dan işlər yekunlaşana qədər dayandırılması planlaşdırılır. Qaz təchizatı avadanlıqlarını nəzarətdə saxlamaq və təhlükəsizlik tədbirlərinə riayət etmək xahiş edilir.